Mərkəzimizə hansı səbəblə müraciət etmişdiniz və bu müddət ərzində hansı nəticələri əldə etdik? Nərmin 9 yaşı var. Biz onda çəkələməni hiss elədik. Müəllimlər də ki, uşaq çəkələyir məktəbdə. Biz də bura məsləhət gördülər. Demək olar ki, 3 aydır biz bura gəlirik. Bir ayda Nərmində nəticəni gördük ki, çəkələmir. Demək olar ki, dərsdə müəllim deyir ki, yaxşı cavab verir. 3 aydır tamamdır demək olar ki, biz Nərmində bir dənə çəkələmə hiss eləmirik. Də sərbəst danışır, evdə də, məktəbdə də. Çox razıyıq bu mərkəzdə. Çox yaxşı nəticə verdi qızım. Özü də çox sevinir ki, artıq çəkələmirəm, sərbəst danışır. Hamı ilə ünsiyyət qura bilir. Qabaq ünsiyyət qura bilmirdi heç kimlə, sadəcə özünə qapanırdı. Söz deyəndə ağlayırdı, deyirdi danışa bilmirəm, danışmırdı. Amma indi şükür Allaha sərbəst danışır. Hamı ilə də ünsiyyət qurur, dərsləri də yaxşıdır. Çox razıyam mərkəzinizdən. Başda Fidan xanım olmaqla təşəkkürümü bildirirəm. Asiyə xanıma çox təşəkkür edirəm, Nuriz xanıma çox təşəkkür edirəm ki, mənim balamın qayğısına qaldılar, yaxşı nəticə verdi. Minnətdaram hamısına.